Son illər dünyanın müharibə qayğıları daha da artdığına görə hər bir dövləti təhlükəsizliyinin qarantı olan ordusunu gücləndirməyə məcbur edir. Müharibədən zəfərlə çıxan Azərbaycanın ordu quruculuğunda çox ciddi dəyişikliklər və yeniliklər edilməkdədir. Bu baxımdan Türkiyə modelinə keçidi xüsusi qeyd etməliyik. Yeni komanda birlikləri yaranmışdı. Komanda birlikləri bizdə bir-bir anlayışda yox idi. Var artıq xüsusi təyinatlar, yəni burada komanda birlikləri yarandı. Ali Baş Komanda çıxışında qeyd etdik ki, bizim indi komanda birlikləri əvvəlki saydan xüsusi təyinatlar sayın 2 dəfə artıbdır. Biz əgər o qüvvələrlə Qarabağ tam işğaldan azad edə bilmişiksə, bu yeni yaranan komanda birlikləri də tapşırıqlardan da qat-qat, həm də xüsusi təyinatlar birlikdə daha da vacib, daha da geniş tapşırıqlar yerinə yetirməyə qadirdir. Azərbaycan ordusunun Türkiyə ordu modelinə keçməsi təsadüfü deyil. Bu model hələ uzun illər ərzində Azərbaycan ordusunun inkişafında böyük rol oynayacaq. Azərbaycanın da, Türkiyənin də öz daxili və xarici siyasəti var, müstəqil siyasət yürüdürlər. Bununla bərabər Azərbaycan ordusunun məhz Türkiyə modelinə keçməsi, birgə təlimlərin keçirilməsi, silah sursatın məhz alınması çox mühüm əhəmiyyət kəsb edir. Azərbaycan silahlı qüvvələrinin hazırlanmasında Türk Respublikasının özünün çox böyük əhəmiyyəti olur. Çünki birgə təlimlər keçirdi. Bu təlimlər həm Türkiyə Respublikasında, həm Azərbaycan Respublikası ərazisində keçirilirdi. Təkcə bu quru qoşunlar rəayət eləmirdi, bu xüsus təyinatlar rəayət eləyirdi, hərbi pilotlar rəayət eləyirdi. Digər sahələrdə də bu məsələlər çox önəmli danışıb, məşqlər keçirilirdi və bunun nəticəsində də orduların səviyyəsi sözsüz ki, yuxarı qalxmağa başladı. Həm Azərbaycan ordusunun, həm də qeyd eləmək lazımdır ki, Türkiyə Silahlı Qüvvələrinin. Tarix üçün qısa bir müddət, cəmi 23 ay yaşamasına baxmayaraq, Azərbaycan Xalq Cümhuriyyəti dövründə bir çox gərəkli işlər görülüb. Bu baxımdan Azərbaycan-Türkiyə hərbi əməkdaşlığını da xüsusi qeyd etmək lazımdır. Bu əməkdaşlıq indi daha yüksək fazadadır. Bizim ailəmiz Türk dünyasıdır, biz özümüzü çox yaxşı hiss edirik. Bütün Türk dövlətləri təşkilatına üzv olan ölkələrlə qardaşlıq münasibətlərimiz var. Və bizim siyasətimiz Türk dövlətləri təşkilatını gücləndirməkdir. Bu, böyük coğrafiyadır, böyük ərazidir, böyük hərbi gücdür, böyük iqtisadiyyatdır, təbii sərvətlərdir, nəqliyyat yollarıdır, gənc əhalidir, artan əhalidir və bir soydan, kökdən olan xalqlardır. Bundan güclü birlik ola bilərmi? Əlbəttə ki, yox. Və müştərək səylərlə biz elə etməliyik ki, Türk dövlətləri təşkilatı qlobal arenada önəmli aktora çevrilsin və güc mərkəzinə çevrilsin. Buna biz ancaq birlikdə nail ola bilərik. Türkiyə bugün Azərbaycanın hərbi sahədə ən mühüm tərəfdaşıdır. İki ölkə arasında hərbi əməkdaşlıq əlaqələrinin ildən ilə genişlənməsi, birgə keçirilən hərbi təlimlərin sayının artması bunu söyləməyə əsas verir.
Hərbi əməkdaşlığın bütün sahələrini əhatə edən bu əlaqələr iki ölkənin orduları arasında sıx münasibətlərin qurulmasına xidmət edir və ən başlıcası, bu əlaqələrin yüksələn xətlə inkişaf etməsi regionun təhlükəsizliyi baxımından mühüm əhəmiyyət kəsb edir. Azərbaycan ordusunda müəyyən silahlar var ki, Türkiyə hərbi sanayi kompleks tərəfindən istehsal olunub, yeni tələblərə cavab verir, onlar alınır. İkinci Qarabağ müharibəsində Türkiyə silahlı qövrünün hərbi sənayi kompleksini yaratdığı Bayraqdar pilotsuz uçuş aparatı necə de onlar bizdə effektini göstərdi. Artıq Bayraqdardan sonra Türklər neçə müasir silahlar daha geniş, daha böyük tapşırıq imkanları malik olan, daha müasir silah təchiz olunmuş yeni pilotsuz uçuş aparatı, kırıcı pilotsuz aparatlar da istehsaldır. Azərbaycan və Türkiyənin rəhbərləri bir məna şəkildə bildirirlər ki, Azərbaycanın və Türkiyənin ərazi bütövlüyü toxunulmazdır. Bir-birini bunlar tanıyırlar. Əgər Azərbaycanın və Türkiyənin ərazi bütövlüyünə hər hansı bir təhdid yaranarsa, o zaman bu dövlətlər qarşılıqlı şəkildə biri digərinə kömək etmək öhdəliyini öz üzərinə götürür. Bu təhdidlərə qarşı köməyin göstərilməsində iki ölkənin silahlı qüvvələrinin fəaliyyəti birləşdirilir və onlar vahid rəhbərlik altında mövcud olan təhlükələrə qarşı mübarizə aparma öhdəliyini öz üzərinə götürməlidir. İl iyunun 15-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Ərdoğanın Şuşa şəhərində imzaladığı Şuşa bəyannaməsi fundamental tarixi bir sənəddir. Bu bəyannamədə əsas istiqamətlərdən biri qarşılıqlı şəkildə təhlükəsizliyin təmin olunması, terrorçuluğa qarşı mübarizə, ərazi bütövlüyünün qorunmasıdır. Bu məsələlər sənəddə belə əks olunub. Tərəflərdən hər hansı birinin fikrincə, onun müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına və ya təhlükəsizliyinə qarşı üçüncü dövlət və ya dövlətlər tərəfindən təhdid və ya təcavüz edildiyi təqdirdə tərəflər birgə məsləhətləşmələr aparacaq və bu təhdid və ya təcavüzün aradan qaldırılması məqsədi ilə BMT-nin nizamnaməsinin məqsəd və prinsiplərinə müvafiq təşəbbüs həyata keçirəcək, bir-birinə BMT nizamnaməsinə uyğun zəruri yardım göstərəcəklər. Bu yardımın həcmi və forması təxirə salınmadan keçirilən müzakirələr yolu ilə müəyyən edilərək, birgə tədbirlər görülməsi üçün müdafiə ehtiyaclarının ödənilməsinə qərar veriləcək və silahlı qüvvələrin güc və idarə etmə strukturlarının əlaqələndirilmiş fəaliyyəti təşkil olunacaq. Türk dövlətləri bir yerdə olması həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən, hərbi cəhətdən çox mühüm əhəmiyyət kəsb edən bir məsələdir. Ən mühüm atılmış addımlar da vaxt Türkiyə və Azərbaycan arasında imzalanmış məhz Şuşa bəyannaməsi idi. Şuşa bəyannaməsi tək təhlükəsizə təhdidin qarşısının alınması üçün atılan addımlar deyil. Burada məlum məsələdir ki, ümumiyyətlə Cənubi Qafqazda sülhün bərqərar olması, eyni zamanda digər dövlətlərlə, qonşu dövlətlərlə sülh şəraitində yaşamaq və təbii ki, qarşılıqlı yardım, qarşılıqlı kömək məsələsi ən mühüm məsələlərdən biridir. Son illər Azərbaycanla Türkiyə təhlükəsizlik və ərazi bütövlüyünün təmin olunması məsələsində bir-birinə yardım və dəstəyi daha da artırıb. Hərbi sahədə əməkdaşlıq, Şuşa bəyannaməsinin müddəalarının reallaşması istiqamətində mühüm addımlar atıldığına əyani sübutdur. Şuşa bəyannaməsi Şuşa şəhərində imzalanıb. Orada əsas götürülüb Qars müqaviləsi, sonradan da orada bir neçə müqavilə onların əsasında daha geniş formatda, daha geniş əhatəli bir formada. Orada bir neçə məsələlər, təhsil sahəsində, iqtisadiyyat sahəsində, mədəniyyət və digər sahələrdə, əsas sahələrdən biri də hərbi
əməkdaşlıq sayır. Ermeni əməkdaşlıq təkcə ordular arasında əməkdaşlıqdan birgə təlimlərdən gedmir. O da daha da sonradan qeyd olub hərbi texniki əməkdaş. Türkiyə və Azərbaycan arasında münasibətlərin xarakteri haqqında xalqlarımızın liderlərinin çox dəyərli fikirləri mövcuddur. Azərbaycan xalqının ümumili lideri bildirir ki, deyirdi ki, Türkiyə və Azərbaycan bir millət iki dövlətdir. Türkiyənin böyük lideri, Türk dünyasının böyük lideri Atatürk isə deyirdi ki, Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir. Bu sözlər, bu ifadələr Azərbaycan və Türkiyə arasında siyasi, hərbi siyasi münasibətlərin zirvəsi olan Şuşa bəyannaməsində öz əksini tapmışdır. Azərbaycan Respublikası və Türkiyə Respublikası arasında hərbi əməkdaşlıq haqqında sazişə əsasən hər ildə bir neçə dəfə olmaqla hər iki ölkənin quru qoşunları və hərbi hava qüvvələrinin iştirakı ilə birgə geniş miqyaslı döyüş atışlı taktiki və taktiki uçuş təlimləri keçirilir. Birgə təlimlərə iki ölkənin ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları və min atanları, həmçinin hərbi aviasiya və hava hücumundan müdafiə vasitələri cəlb edilir. Azərbaycan bugün bütün dünya tərəfindən tanınan, eyni zamanda gücünə görə, ordusunun birinci əlillikdə olmasına görə, ərazi bütövlüyünü tam şəkildə bərqərar etdiyinə görə bir mühüm dövlətdir. Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin müştərək təlimləri sözsüz ki, region üçün çox ciddi maraq kəsb edir və maraqla izlənilir. Xüsusilə, döyüş qabiliyyətinə görə NATO-nun ən güclü iki ordusundan biri hesab edilən Türkiyə Silahlı Qüvvələri bölgədə öz haqq sözünü deməyə və gücünü göstərməyə qadirdir. Təlimlər bir daha göstərdi ki, nə Türkiyəni, nə də Azərbaycanı qorxutmaq, onları öz haqq niyyətlərindən döndərmək mümkün deyil. Hər iki ordunun strateji planında Azərbaycanın ərazi bütövlüyünün qorunması kimi çox mötəbər bir vəzifə mövcuddur. Bəyannamənin preambulasında iki dövlətin bölgənin və bütünlükdə dünyanın təhlükəsizliyinə gələcəkdə töhfə vermək baxımında əməkdaşlığının faydası və bu istiqamətdə görülə biləcək işlər öz əksini tapmışdır. Qeyd olunur ki, Azərbaycan və Türkiyə gələcəkdə təhlükəsizlik məsələlərinin təmin edilməsi baxımından özlərinin müdafiə imkanlarını birləşdirə bilərlər. Bu da bax, müdafiə imkanlarının birləşdirilməsi əslində Türkiyə ilə Azərbaycan arasında o strateji müttəfiqlik səviyyəsinin göstəricilərindən biridir. Şuşa bəyannaməsinin imzalanmasından 3 il sonra Şuşa Türk dünyası üçün əhəmiyyətli olan növbəti bir tədbirə ev sahibliyi elədi. Bu dəfə Şuşa qapılarını təkcə Azərbaycan və Türkiyə yox, bütün Türk dünyasını açmışdı. Bu dəfə imzalanan Qarabağ bəyannaməsi Prezident İlham Əliyevin bildirdiyi kimi Türk dünyasının həmrəyliyinə və Türk Dövlətləri Təşkilatının beynəlxalq nüfuzunun daha da güclənməsinə töhfələr verəcək. Əsas məqamlardan da biri Şuşada keçirilən Türk Dövlətləri Təşkilatlarının qeyri-rəsmi o görüşü, o görüşdə də Qarabağ bəyannaməsinin imzalanmasıdır. Təsəvvür edin ki, Şuşa elə belə seçilmədi. Şuşa bir rəms kimi, eyni zamanda Türk dövlətlərinin azad olunmuş bir şəhəri kimi, məntəqəsi kimi dünyada artıq öz imicini qazanıb və o tək rəmzi məsələ deyil, eyni zamanda bütün dünyaya göstərməkdir ki, biz azad olunmuş ərazilərimizdə artıq birləşmə istiqamətində addımlar atırıq. Türk dövlətləri təşkilatının liderlərinin ora gəlməsi, hətta Avropadan cənab Orbanın ora gəlməsi, bunlar çox mühüm əhəmiyyət kəsb edir və imzalanmış bəyannamə də liderlərin arasında imzalanan o sənəd
düşünürəm ki, gələcək üçün də çox vacib addımların atılmasında istifadə olunacaqdır. Bəyannamədə bir daha regionda və dünyada sülh, təhlükəsizlik, sabitlik, inkişaf və tərəqqi ideyalarına sadiq olan türk xalqlarının ortaq etnik köklər, tarix, dil, mədəniyyət, ənənələr və dəyərlərinə söykənən ailə olduğunu dünyaya elan etdi. Təlimlər davam edəcək, Azərbaycan ordusu ən yüksək zirvələrə qalxacaq. Biz inkişafdayıq, biz həmişə bu inkişafda olacaq. Yəni bizim qarşımızda duran çox məsələlər var. Ona görə Azərbaycan ordu daim inkişaf eləməlidir, daim əməkdaşlıq eləməlidir. Bütün bu məsələlər qlobal Türk dövlətləri birliyini daha müdafiə, təhlükəsizlik tədbirlərini görməsini gətirib çıxaracaq. Orada da konkret bəzi məsələlər biri göstərir. Türk dövlətləri ilə münasibətlərin möhkəmlənməsi bütünlükdə bölgənin və dünyanın təhlükəsizliyinin təhlükəsizlik arxitekturasının yaradılmasına öz töhfəsini verəcəkdir. Və bunun nəticəsi kimi son illərdə Azərbaycan Respublikası Prezidentinin Türk dövlətlərinin məlum səfərləri, o cümlədən Türk dövlətlərinin rəhbərliyinin Azərbaycana məlum səfərləri və münasibətlərin daha da yaxınlaşması və strateji səviyyəyə qaldırılması istiqamətində çox önəmli addımlar atılmışdır. Bu siyasətin davamı üçün biz Türk dövlətlərinin İyul ayının 5-də və 6-da Şuşa şəhərində keçirilmiş sammitini misal gətirə bilərik və burada Türk dövlətlərinin rəhbərləri Türk dövlətləri daxili münasibətlərin daha da möhkəmləndirilməsi, inkişaf etdirilməsi və bütünlükdə bölgədə, dünyada sülhün möhkəmləndirilməsi istiqamətində çox dəyərli müzakirələr apardılar və məlumdur ki, orada Qarabağ bəyannaməsi adına bir sənəd də imzalandı. Hazırda Azərbaycan ordusu dünyanın ən güclü orduları sırasındadır. Qürur duyulası haldır ki, Azərbaycan silahlı qüvvələri quruda, suda və havada istənilən döyüş tapşırığını yüksək səviyyədə yerinə yetirmək iqtidarındadır.